Nərgiz xanımın yoldaşımı buraxdılar prokurorluğuna bəli. Buyurun Nərgiz xanım. Nəhayət ki yoldaşımı buraxdılar. Prokuror verdi qərarına tabi oldular bəli. Ondan sonra da istintaq aparan müstəntiq deyib ki, bütün işlərinə obyektiv, hamı hər şey baxılacaq. Baxılacaq. Bəli. Çox sağ olun. Buradan biz yenə təşəkkür edirik istintaq idarəsinin rəisinə. Təşəkkür edirik yaxşı polislərə, təşəkkür edirik Xətai rayon polis idarəsinin rəisinə. Onlar söylədilər ki, sizi müvəqqəti saxlamışdılar, onsuz da buraxacaqdılar. İstintaqından sonra davam edir və siz təqsirləndirilən şəxs deyilsiniz. Mən belə bilirəm işindən ziyan inşallah. Ziyan çəkmiş, bəli. Bəli, bəli, siz zərər çəkmiş şəxsiniz. Faktlar var, sübutlar bəli. Var, kamera görüntüləri var. O adam bir ildən artıqdır ki, bizə ev satıb, amma evin pulunu tam şəkildə alıb. Bununla bağlı müvafiq notariusun sənədlər var, amma buna baxmayaraq artıq bir ildir ki, bunlar həmin o şəxslə mənə səs yazıları, SMS yazışmalarımız hamısı durur ki, evi bizim adımıza keçirməkdən yayınırlar. Və 31 avqustda biz MTK-ya dəvət olunduq, MTK-nın sədri tərəfindən ki, gəlin. MTK-nın adını çəkin. Hansı MTK? Zebaku Group LTD MTK-sında, Xətai rayonunda yerləşir, Xozalı prospektində. Həmin o MTK-da, elə MTK-nın sədrinin yanında, onlar nəlayiq söyüşlərinə, mənim ünvanıma söyüşlər, ifadələr işlətdilər. Sonradan Araz adlı şəxs məni başımdan vuraraq, kəllə beyin travması almışam, beyin sirkələməsi almışam. 2 gün Respublika xəstəxanada yoldaşım yatmışdı. 2 gecə 3 gün mən Respublika travmatologiyada qalmışam, neyrokirurg məni kəllə beyin travması ilə, beyni sirkələməsi diaqnozu ilə, öz istəyimlə, ev yoldaşımın xəstə olduğuna, 2 dənə az yaşlı uşağın olduğuna, öz ərzəmlə, o ərzələrin də kopyaları məndə var ki, evə müalicəyə öz istəyimlə buraxılmışam. Buradan biz Xətai rayon prokuraturasına, prokurorluğuna təşəkkür edirik. Xətai rayon prokurorluğuna. Sağ olsun, Kamran doğru düzgün qərar qəbul etməlim. Bəli, çox sağ olsunlar. Respublikanın prokuroru Kamran Əliyev, Daxili İşlər Nazirimiz Vilayət Eyvazov. Təşəkkür edirik. Bildirmək istəyirəm ki, bugünə kimi həmin o şəxslər 10 min əlavə pul bizdən davanın səbəbi o həmin o Araz adlı şəxsin 10 min manat məndən artıq pul istədiyi oldu və mən o pulu verməyəcəyimi bildirdi də, o mənə başı ilə məni vurdu, sonradan məni maşınına otuzdurdu, sonradan bu davanı mənlə küçədə də davam elətdirdi. Bu yani, otularla bizə xada yani, qorxu gəlir. Müəyyən lazım olmayan adamların da adını da çəkdilər, yəni ki, bax belə. Lazım deyil adlar çəkmək, siz çox sabahlı, intellektual səviyyəli bir insansınız. Mən ümid varam ki, istintaq obyektiv gedəcək. İnşallah. Biz sona qədər sizin yanınızdayıq. Çox təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.